Ali Məhkəmədə qətl törətməkdə təqsirləndirilən Pərviz Paşapurun barəsindəki qərardan verilən kassasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. Qərara əsasən kassasiya şikayəti təmin edilməyib. Qeyd edək ki, hadisə 2012-ci ildə Yasamal rayon ərazisində baş verib. Şəki şəhər sakini 24 yaşlı Pərviz Paşapur yaşadığı evin qarşısında 18 yaşlı Günel Nəsirovaya 8 bıçaq zərbəsi vurub. Sonuncu xəstəxanaya çatdırılıb və orada çoxlu qan itirdiyindən dünyasını dəyişib. Hadisədən təxminən 4 saat sonra Pərviz Paşapur könüllü polisə gələrək təslim olub. İstintaqla müəyyən olunub ki, Pərviz Paşapur mobil telefonla mərhum anasına zəng edərək qızı Günelin onunla danışmadığı halda onu öldürəcəyi ilə hədələyib. Bundan sonra Paşapur əvvəllər elçi göndərməsinə baxmayaraq Günelin ona ərə gəlməməsini bəhanə edib, sonuncunun həyatdan məhrum etmək qərarına gəlib. Bu məqsədlə o saat 16:40 radələrində Şərifzadə küçəsindən marketin qarşısında Günelin işdən çıxmasını gözləyib. Saat 21:00 radələrində Günelin iş yoldaşı ilə işdən çıxmasını görən Pərviz onun arxasınca gəlib və evin qarşısında Nəsirovanı yerə yıxıb, üzərindəki bıçaqla çoxsaylı xəsarətlər yetirərək onu xüsusi amansızlıqla qəsdən öldürüb. Bakı Ağır Cinayətlər Məhkəməsinin 2012-ci il 6 noyabr tarixli hökmü ilə Pərviz Paşapur 15 il müddətinə azadlıqdan məhrum edilib.